Avropanın ən böyük partiyasıdır, Xristiyan Demokrat Partiyası və Almaniyanın ən böyük partiyasıdır. Bu partiya maraqı, partiyada həmişə də hakimiyyətdə olub son 18 ildə. Demək olar ki, bu son qurultay daha maraqlı idi. 1001 nümayəndə var idi və deyilənə görə 2000 jurnalist iştirak edirdi. Yaponiyadan gəlmişdilər, Filippindən, dünyanın o tərəfindən, o başdan bu başdan gəlmişdilər. Məqsədləri də o idi ki, Angela Merkelin dövrü bitir. Angela Merkelin dövründən sonra daha milliyyətçi bir kimsə gələcəkmi? Daha milliyyətçi gələndə, misal üçün, miqrantların siyasətində biraz kəskinlik olur, yoxsa Angela Merkelin yolunu davam etdirmək istəyən adam gəlir. Angela Merkelin özünün istədiyi bir təklifi var idi. Annegret Kramp-Karrenbauer adı biraz çətin olduğuna görə almanların özləri ona 3 hərflə ad vermişdilər. Annegret A familiyasında 2 dənə K hərflə AKK deyirlər. 2 nəfərdə başqa çox istedadlı namizədlər var idi. Həqiqətən bu partiyada belə bu əsaslarla partiya seçkisi olmuyordu. Əvvəllər həmişə tək Angela Merkel çıxıbdı, alıb ya 90%, ya 95%, 85% belə. İndi isə rəqabət var idi və son nəticədə 51% ilə demək olar ki, Annegret xanım seçkini qazandı və 49% ilə də Friedrich Merz qazana bilmədi. Partiya demək olar ki, ikiyə bölünmüş vəziyyətdədir, amma çox nəzakətlə bir-birini təbrik elədilər, danışdılar və bu partiya yenilənəcək Almaniyanın böyük problemlərini, Avropanın böyük problemlərini, mən hətta deyərdim ki, dünyanın böyük problemlərini həllində iştirak edəcək. Niyə görə dünya deyirəm? Almaniya 2-ci dünya müharibəsindən sonra özün bağlayıb əsas qanunun Grundgesetz deyirlər almanlar. Əsas qanunun birinci paraqrafına görə deyirlər ki, insan ləyaqəti toxunulmazdır, onun qorunması dövlətin vəzifəsidir. Bu nə deməkdir? O deməkdir ki, dünyadakı hər hansı bir insanın ləyaqəti toxunulmazdır və onun qorunması Almaniya hökumətinin vəzifəsidir. Sanki burada Almaniyada həmin o konstitusiya əsasən, əsas qanununa görə elə bilək ki, bir dünya dövləti yaratdılar. Könüllü surətdə almanlar dedilər ki, yəni bu ölkənin vətəndaşları yox, hətta bütün dünyanın, dünyadakı insanların ləyaqətini qorumaq lazımdır. Heç kim ləyaqəti toxunulan deyil. Belə, mən əslində Almaniya vətənpərvəri oldum 48 il bundan əvvəl tələbəliyim başlamışdı. Elə ona görə də bugünə qədər davam edir. O cəhətdə bugünə qədər mən heyranam o qayda qanuna. Və bu qurultayda da, demək olar ki, 3 günlük olan qurultaydır. Bunun bu prosesi Almaniyanın inkişafı, Avropanın əsas ölkəsi olması, dünyanın aparıcı ölkəsinə çevrilməsi bir daha təsdiq olundu. Ən çox xoşuma gələn də məsələ oldu ki, Angela Merkelin yerinə seçilən gənc ana 3 oğul var. Annegret Kramp, Karrenbauerin. Bu eyni zamanda özünə baş nazir, üzr istəyirəm, baş katib seçmək haqqı var. Bir gün əvvəl ondan soruşdu ki, kimi baş katib, partiyanın baş katibi seçərdiniz? Dedi ki, mən özüm seçilsəm əgər izah eləyərəm. Və qəfildən də mənim üçün çox maraqlı oldu ki, 33 yaşında bu partiyanın Gənclər Təşkilatının sədrin Mavin elədi, daha doğrusu baş katib elədi. Bu o deməkdir ki, bu partiya gəncləşməlidir. Bu partiyada gənc kadrlara daha çox şans vermək lazımdır. Namizədlərin sırasında üçüncü namizəd də Almaniyanın əslində Səhiyyə Naziridir. Səhiyyə Naziri 38 yaşındadır. Eyni zamanda, bilmirəm bu sözü deyək, hər halda xalqımız bilir ki, Almaniyada insan haqları o dərəcədə qorunur ki, deyir ki, əgər hər hansı bir insan özünə ömür dostu kimi hansısa bir qadını seçirsə, onu qanun onu da qorur ki, bu qadın deyir ki, qadın məni qoruyur, mən qadını qoruyuram, yəni biz birlikdə yaşamaq istəyirik. Ona görə də onlar Səhiyyə Naziri də o cür adamlardandır. Amma partiyada hörməti çoxdur, gənclər arasında hörməti çoxdur. Angela Merkel-i əvəz edən Annegret xanım bu variantda sanki gənclərdən istifadə elədi. Mənə xoş gələn odur və Almaniya davam edəcək. Yəqin ki, dostlarımızda sual əmələ gələ bilər ki, əgər Angela Merkel
siyasi qaçqınları qəbul etdiyi zaman necə olar ki, Angela Merkel'dən sonraki xanım hansı xətti tutacaq? Angela Merkel'dən sonraki xanım həm Angela Merkel'in xəttini tutur, həm də deyir ki, qaçqınlar, siyasi mühacirlər Almaniyanın qanunlarına daha çox uyğun gəlsinlər, Almaniyanı daha çox sevsinlər, qanunları pozmasınlar. Qanunları pozarlarsa, onda onların geri qaytarılması məsələsində baxılsın. Yəni, çox da liberal olmaq istəmir yeni partiyanın baş katibi və mən elə gəlir ki, azərbaycanlı miqrantlar özlərin yaxşı aparırlar. Gürcülərə miqrant demək olmaz, çünki onlar vizasız gəlib gedirlər Avropaya və çox təəssüf ki, qonşularımız, biz də qonşularımızı çox sevərik, hörmət edərik, təəssüf ki, qonşularımızın həm gürcü, həm də erməni qonşularımızın adı Almaniyada çıxıbdır, əmlak oğurlamaq məsələsində, mağazada oğurluq eləmək məsələsində və inanıram ki, azərbaycanlılara bir gün vizasız Almaniya səfərə imkan versələr, azərbaycanlılar o yolda olmayacaqlar və hətta bizim özümüzün də təşkilatlanmalarımız var, cürbəcür təşkilatlarımız, cəmiyyətlərimiz, yəqin ki, azərbaycanlıların o yolu getməsinə imkan verməliyik. Ümumiyyətlə, mən belə deyirəm ki, Almaniyada ən xoşbəxt miqrant da azərbaycanlılardır. Niyə görə? Bu ölkəyə gəliblərsə, əgər alman dilin orta səviyyədə bilirlərsə, bütün miqrantlar kimi. Amma iki dil də var ki, alman dilindən başqa, türk dili və rus dili. Bunu Azərbaycan xalqı bu iki dili də demək olar ki, iki dildən xəbəri var. Yəni, azərbaycanlıların şansı çoxdur. Mənim sözüm doğrusu ən böyük arzum odur ki, hal-hazırda Almaniyada deyilənə görə 1000 nəfər azərbaycanlı gənc həkimlər çalışırlar. Çünki Azərbaycanda Bakıda 200-300 manata çalışmaqdansa, Almaniyada 2000-3000 avroya çalışmaq, 20 dəfə daha çox almaq, daha çox öyrənmək bir Azərbaycanın gələcəyi üçün çox yaxşıdır. Biz bu günləri nə iş gördüsə görək, azərbaycanlı körpələri düşünərəkdən biz bu işləri görməliyik və özümüz üçün, dədə-babalarımız bizim üçün şərait yaradıblar, amma gələk biz onlardan da çox şərait yaradaq. İndiki zamanda bu işləri görmək mümkündür. Almaniyanın resursları həddindən artıq çoxdur. Qarşımda bir kitab gördüm, Almaniyanın keçmiş prezidentinin kitabıdır. Bunu xalqa bunları paylayırlar. Almanlar sonsuz imkanlar var. Öyrənmək, oxumaq, təhsil almaq. Yəni ki, ona görə azərbaycanlıların Rusiyada, misal üçün əvvəllər belə çox sözü eşitmişdik ki, Nərman Nərmanov deyib ki, Azərbaycanın qurtuluşu gələcəyi Rusiyadan asılıdır. Bəzilər deyir ki, Qarabağın qurtuluşu Rusiyadan asılıdır və yaxud Amerikadan və yaxud Türkiyədən. Türkiyə hər zaman qardaş kimi yanımızda, yaxınlığımızda ola bilər. Amma Azərbaycanın qurtuluşunun böyük bir hissəsi də mənə elə gəlir ki, neytral sərhədlərimizi tanıyan, ərazimizin bütövlüyünü tanıyan, həm sədrlər sırasında iştirak etməyən, amma iştirak etsəydi daha obyektiv, daha ədalətli qərar verə bilən Almaniyadır. Almaniyanı mən niyə belə çox sevdim? Çünki 1970-ci ildən, yəni 48 il bundan əvvəl, tələbə mübadiləsi ilə mən gəldim, çıxdım Şərqi Almaniyada, Dresden Universitetində oxudum və orada gördüm ki, ay qardaş, ali məktəbdə heç bir halda rüşvət yoxdur. Rüşvət məsələsi mümkün deyil. Nə qəbulda mümkün deyil, nə də ki, imtihan verməkdə mümkün deyil. Ona görə həmin o fikirlər məndə davam elədi. Mən 90-cı ildə Qarabağdan millət vəkili seçilmişdim. Ayaz Mütəllibov imkan vermədi, biraz yolumuzu kəsdi, səsimizi saxtalaşdırdı. Mənim rəqibim o vaxtları İnşaat İnstitutun rektoru idi, Bünyad Sərdarov. Səsləri məndən aldılar, ona verdilər. Qoymadılar parlamentdə iştirak edim, amma o zaman mənim əsas təşəbbüsüm o idi ki, təhsil sistemində rüşvət aradan qalxmalıdır. Tələbə qəbulu rüşvətsiz olmalıdır. Olmasa bizim gələcəyimiz yoxdur. 90-cı ildə arzuladığım o fikirlər 92-ci ildə həyata keçdi. Niyə görə həyata keçdi? Çünki Xocalı hadisəsindən sonra millətimiz bir dişsinmişdi, oyanmışdı ki, biz millət necə qoruyaq və anlamışdıq ki, təhsili güclü olan Azərbaycan qoruya bilər. Bir müddət İsa Qəmbər parlamentin sədri oldu, o kömək elədi. Sonra Əbxəz Elçi və arxasınca prezident seçildi, o da kömək elədi və test üsulu Azərbaycanda 92-ci ildə baş tutdu. Azərbaycan xalqının gələcəyinə mən inanıram, amma yatmaq olmaz. Ermənilər qətiyyən yatmırlar, ermənilər hal-hazırda hüquqi dövlətin qurulmasına girişiblər, gürcülər hüquqi dövlətin qurulmasına girişiblər, gürcülərə Avropaya vizasız səfər etməyə icazə verilibdir artıq. Çoxdan da Ukrayna ilə birlikdə ermənilərə də bu yaxınlarda verilə bilər. Azərbaycan xalqına da vizasız səfərə nail olmalıyıq. Biz ən azından
alman dilinin öyrənilməsi yolu ilə. Alman dilini yaxşı bilənlər 2019-cu ildə təxminən 2 milyon insan Almaniyada özünə iş tapa bilər. Əsasən də qocalar evində, uşaq bağçalarında və yaxud xəstəxanalarda və tibb bacıları kimi. Xahiş edirəm öz vətəndaşlarıma, bilmirəm hansı söz deyim, qurban olum sizə, əziz gənclər, vətəndaşlarım. Alman dilini lütfən öyrənin və Almaniyada gələndə mən son nəfəsimə qədər sizə kömək eləməyə hazıram. Mənim kimi də Almaniyada 1000 nəfər adam tanıyıram ki, azərbaycanlılar. Öz vətəndaşlarına kömək eləməyə, evlərində saxlamağa, yeməyinə, içməyinə kömək eləməyə hazırdırlar ki, gəlsinlər burada özlərinə iş tapsınlar. Almaniyada işləyən həkimlərimiz gələcəkdə Azərbaycan xalqının sağlamlığına çox təsir edə bilər, sağlam xalqdan hər şey gözləmək olar. Amma hal-hazırda təəssüf ki, Qarabağ məsələsi 25 ildir ki, heç bir yerə gedib çıxmadı. Ayın 15-də, dekabrın 15-də Azərbaycanda Qarabağ mitingi elan olunubdur. Mən də burada Almaniyanın Bonn şəhərində həmin o mitingi elan eləmişəm. Birləşmiş Millətlər Təşkilatının təmsilçiliyi qarşısında olacaq miting. Azərbaycana hər il 30 milyon avro pul ayıran BMC adında nazirlik var Almaniyada üç hərfdən deyil. Bizim dildə deyil, İnkişafa Yardım Nazirliyi tərəfindən ki, bütün dünyadakı geri qalmış ölkələrə cəmi 10 milyard avro ilə hər il kömək eləmək istəyirlər. O bir tərəfdən də həmin o puldan bir hissəsinin ayrılımı Deutsche Welle adında Global Radios var Almaniyanın. Ora bir hissəsinin verilməsinə və Azərbaycan redaksiyasının açılmasına istəyirəm ki, həmin o Azərbaycan redaksiyasının televiziyası vasitəsilə Azərbaycan xalqına alman dili dərsi keçirilsin, öyrənsin. Azərbaycan xalqı kimlə söhbət edirəm, hamı öyrənmək istəyir. Alman xalqı da bunu alqışlayır. Və arzu edərdim ki, məktəblərdə nə tək ki, ingilis dili dərsi keçirilir hər bir məktəbdə. Rus dili də çox məktəblərdə var. O cür də alman dili müəllimlərinə iş verilsin, almanca öyrənilsin. Almanlar da Azərbaycana bir ikinci vətən kimi baxsınlar. Vaxtilə 200 il bundan əvvəl Napoleon müharibəsindən sonra Stuttgart tərəfdən almanlarla 4000 nəfər getdi Gürcüstana çıxdı. Təxminən o qədər də getdi Azərbaycana çıxdı. Azərbaycanda yaşadılar, yaratdılar və 100 il ərzində Məmməd Əmir Əsizadənin zamanında artıq onlar 40 min nəfər idi, 10 dəfə böyümüşdü və 2-ci dünya müharibəsindən əvvəl Stalin qorxdu ki, bu almanlarla yaxınlaşa bilər, onları Sibirə, Qazaxstana yola saldılar, göndərdilər. Azərbaycan xalqının alman xalqına olan sevgisi mənə bəllidir, xalqımıza bəllidir. Bu iki xalq heç vaxt türk xalqları müharibə eləməyiblər Almaniya ilə, ona görə alman-Azərbaycan münasibətlərin maksimal inkişafını arzulayıram.